Salçı. Gününüz uğurlu olsun. Salçı verilişinin növbəti buraxılışını izlərsiniz. Salçı verilişi xoş təsadüflə alma bayramında. Getdik. Artıq gedir suallarımızı verək. Görək necə cavab verəcəklər. Bayram təəssüratından biraz ayrılıb, salçının verilişi ilə onları təəccübləndirək. Salam, bayramınız mübarək. Sorğu eləyə bilərik? Hansı ölkəyə getmək istəməzdiniz? Hansı ölkəyə? Mən Türkiyəyə getmək istəməzdim. Səbəb? Səbəb bu cavabdır. Bilmirəm. Amma istəməzdim. İstəməzdim sadəcə. Rusiya ya. Şəxsən özüm Almaniyaya şəxsən getməzdim. Səbəb? Səbəb çünki orada demək olar ki, mədəniyyət tam başqadır. Ailə münasibətləri, ataya, anaya qarşı uyğunluq tam başqadır. Mən Mozambikə. Səbəb var? Mənim xoşuma gəlmir də o. Nəyə görə? Niyə xoşuna gəlmir? Hamısı qaradır. Fayazı da bilər. Səbəb var? Səbəb. Nə bilirəm, Allah bilər. Ermənistana heç vaxt getmək istəməzdim. Hansı xarici ölkəyə getmək istəməzdim? İstəməzdim. Bəli. İndoneziya. Səbəb var? Sadəcə orada olan şərait xoşuma gəlmiş. Yəni, Qubamızı daha üstün tuturam. Belə deyək. Salam, bayramınız mübarək. Suallarımız var. Amma biz qonağımız çox məlumat olsun, demirik. Yəni elə bir şey deyil. Olsun. Bayramla bağlı deyil. Hansı xarici ölkəyə getmək istəməzdiniz? Xarici ölkəyə getmək istəməzdim. Məncə xarici ölkəni gəzməyin bir problemi yoxdur. Axı niyə getmək istəməyəm? Yəni, elə bir ölkə var. Ora getmək istəməyəsiniz. Var. Düşmən olan ölkə olar ancaq. Zaten xarici onsuz da. Yəni ona görə siz. Bilim. Hangi ölkəyə getmək istəməzsin? Vallahi İsmi söyleyeyim mi? Rusya der. Rusya. Olabilirim yani. Her an öz fikri var. İstemezdim. Böyle. Afrika'ya gitmeyi istemezdim. Sebep var? Çok sevmiyorum oranı. Aha. Hamsa gelme isterim ahı. Olabilirim yani. Yani öyle bir ülke yoktu. Hamsa maraklıydı bana. Azlığından şikayet edirdim, indi de adam çoxluğu. Düşünün. Fikriniz var? Siz? Yox, elə bir fikrim yox. Yani ki, bütün her yeri getmək istəyərsiniz. Tək xarici gedəsiniz. Yox. Var mı elə biri, yani getmək istəmədiyiniz? Fikirləşməmişəm, elə bir şey. Hər halda Ermənistan var. Ana, Ermənistan xarici ölkə deyil, o şimdi bir ölkə deyil. Bizdə xaricidir. İstəməzsin. Bəli. Bütün ölkələr əslində yaxşıdır. Elə bir ölkə varmı ki, ora getmək istəməyəsiniz? İstəməyim, nə bilim. Salam, bayramınız mübarək. Sorğumuz var. Sorğusam. Hansı xarici ölkəyə getmək istəməzdiniz? İstəməzdim. Bəli. Məncə... Belə xarici ölkəyə getmək istəmək bu deyiləndə yaxşı deyil. Məncə Fransa. Getmək istəməzsiniz. Aha. Səbəb var? Yox, yoxdur. Necəsiz uşaqlar? Gəlmisiniz? Hə. Oynamadınız? Yox, oynamadınız. Oynamamısınız hələ, can. Gəlib baxacam birazdan sizə. Mən biz evə gələm. Oynamayacaqsınız? Can, eyvi yox, Reyn. Sağ olun, sağ olun. Sağ olun, çək onları, çək onları. Sağ ol deyəndə çək gördün də. Salam, bayramınız mübarək. Belə bir sualımız var. Hansı xarici ölkəyə getmək istəməzdiniz? İstəməzdim. Bəli. Dubaya. Hara? Dubaya. Quba? Dubai. Dubai. Səbəb var?
Quba'dan başka hiçbir yere gitmek istemiyorum çünkü. Aha, Quba'yı daha çok seviyorsunuz. Quba yaxşıdır. Xarici ölkəyə yani ümumiyyətlə getmək istəmirsiniz? Yox. Mən Çin. Səbəb? Çünki çox adam var ona görə. Yəni düşünürsünüz ki, orada adam çoxdur və ona görə getmək istəmiyəsiniz? Xarici ölkə deyəndə ki, belə, nə bilim biz heç birinə gitmək istəmərik. Heç yerimizə hamısı. Yəqin ki, Afrika ölkələrini istəməzdim. Afrika ölkələrini. Səbəb var? Səbəb? Çox istəyə dözümüm yoxdur. İstəmirəm. Salam, bayramınız mübarək. Siz suallarımız var. Hansı ölkəyə getmək istəməzdiniz? Afrikaya. Səbəb? Çünki xoşlamıram. Səbəb var ki, xoşlamayasınız. Niyə görə Afrika? Nə bilim, xoşlamıram. İstəməzdik. Bəli. Yəqin ki, Afrika ölkələrinə. Səbəb? Səbəb çünki sifdə Avropa, Amerikaya, Asiya ölkələrinə getmək istəyərəm. Salam, bayramınız mübarək. Sorğumuz var. Hansı xarici ölkəyə getmək istəməzdiniz? Etməzdim. Dubaya. Səbəb var? Nə bilim. Səbəb, yəni oranı istəmirəm. Xarici ölkədir Dubai dələ. Artıq Alma festivalında, Alma bayramında... Artıq Alma bayramında konsert proqramı ilə davam etdirilir. Bizim də suallarımız sələ bitməyib. Gedək görə gənclərimiz bu suallara necə cavab verəcəklər? Oktyabr tarixdə hansı gündür? 12 oktyabr, dəqiq bilmirəm. 12 oktyabr tarixdə müxtəlif hadisələr baş verə bilər. Gülüstan müqaviləsi nə vaxt imzalanır? Bu barədə bilginiz Gülüstan, var? Bəli, Gülüstan müqaviləsi 1813-cü ildə imzalanıb. Cənubi Azərbaycanda Gülüstan kəndində imzalanıb. Müqavilənin bağlanması ilə ilk dəfə olaraq Azərbaycan torpaqları iki hissəyə parçalanıb. Onun ardınca Türkmənçay müqaviləsi imzalanıb 1828-ci ildə. O müqavilədə daha əlavə şərtlər əlavə olunub və Azərbaycanın qalan torpaqları da ilhaq olunub. Səhv etməmsə 1942-ci il. Yox. Bu hissəni kəsər. Bu barədə nəsə bilirsiniz? Bilirdim, amma tarixi müqaviliyyatdan çox üzü bu sayı. Hangisi? Gülistan müqaviləsi. 1900... bir dəqiqə deyəcəm. Aklıma gəldim daha. Ümumiyyətlə, bu barədə nəsə bilginiz var? Məktəb vaxtı oxuduğum yadımda qalıb, ancaq indi unutmuşam. Gülüstan müqaviləsi nə zaman imzalanıb və bu barədə bilginiz varmı? Xeyr, mən heç ümumiyyətlə, yəni, kamera arxası olmamışam, onun görə də bir çətinlik çəkirəm. Yəni, ümumiyyətlə, yəni bilginiz yox Gülüstan müqaviləsi barədə? Xeyr, heç. Səni sevirəm, Quba. Deyirəm ki, şəkildə çəkdirərdi. Gülüstan müqaviləsi nə zaman imzalanıb? Bu barədə bilginiz var? Türkmənçayı bilirəm, Gülüstanı bilmirəm. 1813-cü il. Ümumiyyətlə, yəni Gülüstan müqaviləsi nədir? Yəni necə baş verib bu barədə? Gülüstan müqaviləsi Azərbaycanın Rusiya ilə İran arasında bölüşdürülməsi idi. Azərbaycan iki yerə bölündü, şimali, cənubi. Evet, tarixdən niyə danışırıq? Yox, sadəcə bilinmək istəyirik ki, gənclərimizin bu barədə məlumatı var, yoxsa yox? Gülüstan müqaviləsi nə vaxt imzalanıb? 1813-cü ildə. Bu barədə məlumatınız var Gülüstan müqaviləsi ilə bağlı? Tarixdən çox da maraqlanmıram. 12 oktyabr Gülüstan müqaviləsi 1813, həm də Kolumb Amerikanı kəşf edib həmin gün. Fikirləşin istəyirsinizsə. Ümumiyyətlə, məlumatınız varmı bu barədə? Var, bəli. Nə deyə bilərsiniz? 12 oktyabr tarixdə hansı gündür? Alma bayramı günü. Çox sağ ol. Nə vaxt edəsən? Ümumiyyətlə, yəni bu barədə nəsə məlumatınız varmı Gülüstan müqaviləsi haqqında? Var, amma 11-ci sinif deyə belə çox təkrarlanmırıq tarixi falan mənim yanlarınızda. Ona görə belə ağlımıza gəlmə, tarix belə çətindir, özünüz də bilirsiniz. Gülüstan müqaviləsi nə vaxt imzalanıb? 1813-də. 12 oktyabr bəsən günüdür? 12 oktyabr. Sadif edir həmin günə nəsə. Nəsə bu haqda bilginiz var Gülüstan müqaviləsi barədə? Davam. 1820
1826-cı ildə deyəsən. Türkmənçay müqaviləsi 1828-ci ildə Gülüstan isə deyəsən 2 il ondan əvvəl imzalanmışdı deyəsən. Şəkildə gördüyünüz şəxs kimdir? Hacı Zeynalabdin Tağıyev, böyük xeyriyyəçi. Böyük xeyriyyəçilərimizdən biridir. Şəxsən onu Pakistanda da tarix kitablarında salınıb. Pakistanda böyük xəstəlik nəticəsində, o kömək eləməyiz nəticəsində xəstəliyi sağaltıblar. Ona görə bir daha Zeynalabdin Tağıyevin şəkilləri haqqında Pakistanda kitablarda yazılıb. Hacı Zeynalabdin Tağıyev. Kimdir Hacı Zeynalabdin Tağıyev? Hacı Zeynalabdin Tağıyev ilk qızlar məktəbini açan şəxsdir, xeyriyyəçidir. Azərbaycan Respublikasında böyük mədəni işlər sahibi olan bir şəxsdir. Şəkildə gördüyünüz şəxs kimdir? Tanıyırsınız? Hacı Zeynalabdin Tağıyev. Aha. Kimdir Hacı Zeynalabdin Tağıyev? Bu barədə məlumat. Xeyriyyəçi bildiyimə görə. Başqa? Qızlar məktəbinin bünövrəsini qoyan, amma ilini bilmirəm, soruşma. Bu qədər bildiyim. Tağıyev olsun. Aha. Kimdir? Hacı Zeynalabdin Tağıyev. Kimdir Hacı Zeynalabdin Tağıyev? Xeyriyyətçi olub. Aha, nə məlumatınız var bu barədə? Nə məlumatım ola bilər? Nə bilmiyorum ola. Çətinlik çəkir, biz həycanlıyam. Ona görə. Nə bilmiyorum. Şəkildə gördüyünüz şəxs kimdir? Hacı Zeynalabdin Tağıyev. Kim Hacı Zeynalabdin Tağıyev? Kimdir Hacı Zeynalabdin Tağıyev? Milyonçu, nefçi, mütinat. Xeyriyyəçi, qızlar məktəbini açan azərbaycanlı. Şəkildə gördüyünüz şəxs kimdir? Hacı Zeynalabdin Tağıyev. Nə bilirsiniz haqqında? Kimdir Hacı Zeynalabdin Tağıyev? Hacı Zeynalabdin Tağıyev xeyriyyəçilərimizdən biridir. Qızlar məktəbini də hətta tikdirmiş bir şəxsdir. Və Xaçmazdan, Xudatdan, yəni Xaçmaz zonasından şollar su kəmərində çəkdirmişdi Bakıya. Xeyriyyəçi ziyalılarımızdan biridir. Şəkildə gördüyünüz şəxs kimdir? Tanıdınız? Tanıdınız ki, tarixdə yəni var məncə bunun şəkli, amma adam tam hatırlayamadım. Hacı Zeynalabdin Tağzadə. Kimdir Hacı Zeynalabdin Tağıyev? Necə bir insan? Xeyriyyəçi. Bəli. Hacı Zeynalabdin Tağıyev. Kimdir Hacı Zeynalabdin Tağıyev? Yəni bu barədə nə bilirsiniz? Azərbaycan neft yataqları qazılan zaman Hacı Zeynalabdin Tağıyev fəhlələrdən biri idi və bir müddət sonra pul yığandan sonra Bakıda bir torpaq almışdı və orada neft peyda olunmuşdu. Ondan sonra milyoner oldu və Azərbaycanda ən çox tanınmış, yəni xeyriyyəçilikdə məşğul olan insanlardan biri idi. Halbuki ondan da varlıları var idi, amma hamıdan çox o pul sərfləmişdi. Sualçı verilişi davam edir. Görə nağılların sonunda göydən 3 alma düşür. Valla onu bilmirəm, amma burada da alma çoxdur. Düşünə bilir deyərəm, 3 almanı yalan deyərəm sizə. Oldu, çox sağ olun. Sağ olun, minnətlərin, sağ olun. Çünki Qubaya baxsızdı, ona görə alma bayramdır. Yəni, sadəcə Qubada olmuraq, nağıllar hər yerdə okulardır. 3 alma. Çünki sonunda maraqlı belə yesək nəysə, onu da almanı seçiblər, belə deyərdim. Nə bilim, nağılın sonu yəni, hamısını oxumuşam, hələ olub, amma səbəbini bilmirəm. Niyə görə nağılların sonunda göydən 3 dənə alma düşür? Düşünmüsünüz? Biri nağıl danışandı, biri mənimdir, bir də özümdə. Düşündürüb, təbii ki, təbii maraqlı gəl, amma özüm də onu bilmirəm. Siz? Mən də bilmirəm. Amma cənnət meyvəsidir, yəqin ki, ona görə. Niyə görə nağılların sonunda göydən 3 alma düşür? Bilmirəm. Səbəb var? Var səbəb. Siz bilirsiniz yəqin cavabını. Quba nağılların şəhəridir. Yox, göydən düşməsinin səbəbi. Göydən nağılların sonunda olur axı. Niyə düşür? Niyə görə nağılların sonunda göydən 3 alma düşür?
Necə? Niyə görə nağılların sonunda göydən üç alma düşür? Çünki atalar üçdən deyib. Niyə məsi alma? Çünki alma almaya bənzər. O üç alma biri danışan olur, biri qulaq asanın, biri də ki mənim deyirlər. Yəni ikisi mənim payıma düşür, biri qulaq asanın payına. Oldu, çox sağ olun. Sağ olun, var olasın. Qafqaz TV sualçı. Sualçı verilişinin bugünkü buraxılışının da sonuna çatdıq. Bizi izləməyi, videolarımızı bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Görüşmək ümidi ilə. Sağ olun.